Mən əlbəttə ki, sizinlə razıyam Avropa Birliyinin, ondan biraz əvvəl ABŞ-ın ən yüksək səviyyədə Azərbaycan hakimiyyətinə demokratiya ilə bağlı açıq çağırışlar eləməsi təsadüf ola bilməz. Ən azı bunların eyni vaxtda eləməsi təsadüf ola bilməz. Deməli, burada bir koordinasiya var və həmin o demokratiya mərkəzləri hesab edirlər ki, demokratik islahatlara başlamaqla bağlı artıq Azərbaycana açıq çağırışlar eləməyin zamanıdır. Bizə görə zamanı keçib. Biz buna görə açıq bunu ifadə edirəm ki, həm ABŞ, həm Avropa Birliyi rəsmilərini zaman-zaman tənqid eləmişik ki, onlar daha öncədən Azərbaycan hakimiyyətindən publik kütlə qarşısında, xalq qarşısında açıq çağırışlar eləyərək mövqe tələb eləməlidirlər. Çünki Azərbaycanda demokratiyanın olub-olmaması təkcə azərbaycanlıların daxili işi deyil. Azərbaycan hakimiyyətinin təkcə Azərbaycan konstitusiyası qarşısında, vətəndaşlar qarşısında öhdəliyi deyil demokratik olmaq. Məsələn, azad seçki keçirmək, sərbəst toplaşma azadlığına, mətbuat azadlığına hörmət eləmək. Təkcə bu daxili öhdəlik deyil. Həm də Azərbaycanın qoşulduğu beynəlxalq deməli, sazişlərin üzərinə götürdüyü, həmin o sazişlərlə üzərinə götürdüyü beynəlxalq öhdəlikdir. Və bu baxımdan əslində biz zaman-zaman Avropa Birliyindən, ABŞ-dan istəmişik ki, onlar vaxtaşırı belə açıqlamalar versinlər. Amma onlar indi qənaətə gəlirlər ki, belə publik açıqlamalar verilməlidir. Hər kəsin eşitdiyi bir şəkildə. Nəyə görə indi belə qərara gəlirlər? Mənim versiyam belədir. Birincisi, mənim məlumatım var idi ki, uzun müddət idi ki, həm Avropa Birliyi, həm ABŞ rəsmiləri, necə deyərlər, o bağlı qapılar arxasında İlham Əliyev və onun hökuməti ilə demokratiyaya keçid istiqamətində addımlar atılmasını danışırdılar. Siyasi məhbusları azad eləyin, çox partiyalılığı ləğv eləməyin, sərbəst toplaşma azadlığına imkan yaradın, adamları bu şəkildə represiyaya məruz qoymayın, nəhayət demokratik seçki keçirdin, ölkədə azad mətbuat olsun, dünyanın gedəcəyi yer budur, siz də bu dünya ilə ayaqlaşın, belə danışıqlar gedirdi. Və mən bilirəm uzun müddətli təcrübəmdən ki, qərb diplomatiyası belə işləyir. Əvvəlcə bağlı qapılar arxasında mümkün olanı hökumətlərə izah eləməyə çalışır. Artıq həmin o bağlı qapılar arxasındakı söhbətlər nəticə verməyəndə publik bəyanatlar verilir, çağırışlar edilir. Deməli, birinci biz buradan bu qənaətə gələ bilərik ki, indiyə qədər edilmiş o bağlı qapılar arxasındakı çağırışlar, təbliğatlar, argumentlər gətirmək işləməyib. Və ona görə də həm ABŞ-ın, həm Avropa Birliyinin rəhbərləri belə qənaətə gəliblər ki, artıq ictimaiyyət qarşısında bu çağırışları eləmək lazımdır. Birinci səbəb budur. İki, beynəlxalq şərtlər dəyişir. Baxın, uzun illər Azərbaycan hakimiyyəti demokratik islahatlara getməməsini beynəlxalq dairələrdə, həmin ABŞ və Avropada belə izah edirdi ki, məşhur nəzəriyyə də var idi, deməli, Səməd Seyidovun adı ilə bağlanan ki, bizi deməli, sendviç eləyərlər İranla Rusiya, biz orada hansısa bir demokratik dəyişikliklərə geçsək güya Rusiya və İran bundan istifadə eləyər, bizim imkanımız yoxdur, bu coğrafiyada demokratiyaya keçid eləməkdən ötürü. Bu bəhanədən istifadə eləyirdilər. O, sizin indi artıq son vaxtlar eşitmədiyiniz o balanslı xarici siyasət də onu nəzərdə tuturdu ki. Yəni, bir tərəfdə bizim avtoritar qonşularımız var, Rusiya, İran kimi, o bir tərəfdə bizim tərəfdaşlıq elədiyimiz demokratik dövlətlər var, ABŞ, Avropa Birliyi kimi və biz bunların arasında balans saxlamalıyıq. Demək, bu bəhanə ilə Azərbaycanda demokratiyanın, islahatların qarşısını alırdılar. İndi o bəhanə aradan qalxır. Necə qalxır? Düzdür, həmin dövlətlər yerindədirlər, rejimlər də yerindədirlər. Amma nə baş verir? Deməli, Rusiya-Ukrayna savaşının nəticəsində Rusiyanın beynəlxalq nüfuzu həddindən artıq məhdudlaşıb. Rusiya demək olar ki, beynəlxalq təcridə düşüb. İndi Rusiyanın özünün hansısa bir ölkəyə, nəinki inqilab, əks inqilab ixrac eləmək, heç özünü qorumaq imkanları yoxdur. Ona görə artıq Rusiya argumenti ilə ölkəni avtoritarizmdə saxlamaq keçərli deyil. Artıq Avropa Birliyi də, ABŞ da,
həm İlham Əliyevə, həm Orta Asiya liderlərinə açıq deyə bilirlər ki, Rusiya artıq o Rusiya deyil ki, sizin ölkənizdə demokratik dəyişikləri veto etsin. Deməli, sizin özünüzdən asılıdır məsələ. İkincisi, İlham Əliyev beynəlxalq danışıqlarında bilirəm ki, İran faktorunu da biraz da şişirdilmiş şəkildə təqdim edirdi. Güya burada həddindən artıq çox böyük dini qüvvələr var, İran tərəfindən idarə olunan dini təşkilatlar var. Güya burada demokratiya olsa, dərhal deməli həmin o dindarlar hakimiyyətə gələrlər. Bununla da Azərbaycan hökuməti manipulyasiya edirdi. İndi İranla Azərbaycan arasında münasibətlər ən aşağı həddə qədər enir. Demək olar ki, İranın Azərbaycanın daxilində hər hansı bir ciddi təsiri qalmayıb. Belə deyək də, indi prinsiplə İranla hansı əməkdaşlığı olubsa da adamlar təcrid olunublar. Hətta olmayanlar da təcrid olunublar. Ümumiyyətlə, yüzlərlə inanclı insan o kampaniyada həbs olunub. O da başqa bir dərd. Deməli, Azərbaycanla İranın arasında mübahisə düşüb. Çox təəssüf ki, həm Azərbaycan Respublikasında, həm İranda sadə azərbaycanlılar buna görə dəstə-dəstə həbs olunurlar. Bu, başqa bir söhbətin mövzusu. Amma fakt budur ki, artıq İranın bizə təsiri var. İran imkan verməz biz demokratikləşək deməyə də Azərbaycan hökumətinin imkanı qalmıyor. Bu faktor var. Və nəhayət, Rusiya-Ukrayna savaşı qərbin, xüsusilə də Avropa Birliyinin özgüvənini artırıb. Avropa Birliyi Rusiyanı həddindən artıq böyük qüvvə kimi təsəvvür edirdi. Və özünü də biraz ürəyini aparmırdı, biraz özünü zəif bir qurum kimi təsəvvür edirdi. Amma bu savaşın gedişində Avropa Birliyi artıq real olaraq ortaya qoydu ki, o təkcə böyük, ikinci dünyanın ikinci böyük iqtisadi gücü deyil, elə hərbi gücüdür həm də. Fikir verirsiniz siz yəqin ki. ABŞ-dan sonra Avropa Birliyinin resurslarını hesablayanda, əlbəttə Almanya başda gəlməklə, Avropa Birliyi Ukraynaya çox böyük hərbi yardım edir. Çox böyük. Yəni artıq Avropa Birliyi müəyyən qədər həm də hərbiləşir. Onun o təhlükəsizlik xidməti formal xarakter daşımır artıq. Məsələn, indi bu günlərdə demək, Almaniyada, Almaniyanın yer gəlmişən rəhbərliyinə 200-dən artıq döyüş təyyarəsinin cəlb olunduğu, 10 minlərlə NATO hərbçisinin iştirak edəcəyi uzun müddətli son 10 illiklərin ən böyük hərbi təlimləri keçəcək. Beləliklə, Avropa Birliyinin özgüvəni artıb. Artıq Avropa Birliyi başa düşür ki, bu coğrafiyada onun mövqeyi güclü olmalıdır. Və mən burada hörmətli izləyicilərin diqqətini cəlb eləmək istəyirəm Avropa Siyasi Birliyinə. Avropa Siyasi Birliyi, deməli, birinci dəfə ki, Praqada ötən il toplandılar. İndi bu günlərdə Kişinyovda ikinci sammit keçirildi. 47 Avropa coğrafiyasındakı dövləti əhatə edir. Onların yalnız 27-si Avropa Birliyinin üzvləridir. Digər 20-si, Balkanlardan Azərbaycana qədər, Ukraynaya, Moldaviya qədər hamısı Avropa Birliyinə üzv olmayan dövlətlərdir. Amma onlar Avropa Siyasi Birliyində iştirak edirlər. Deməli, Avropa Siyasi Birliyi böyük bir ağırlıq kəsb eləməyə başlayıb. Bu da Avropanın özgüvəninin artması deməkdir. Deməli, bu səbəblərdən artıq Avropa Birliyi hesab edir ki, açıq şəkildə mövqe qoymaq lazımdır ortalığa. Və onu da yada salaq ki, aylar öncə Avropa parlamenti daha sərt formada bu mövqeyi qoymuşdu ortalığa. Amma İlham Əliyev elə gəlirdi ki, o Avropanın özünün dediyi kimi enerji təchizatında onlara qaz satmaqda iştirak elədiyinə görə artıq bu demokratikləşmə, islahatlar heç kimin yadına düşməyəcək. Amma Avropa komissiyası artıq bu dəfə danışan Avropa Birliyinin hökumətidir, parlament deyil. Artıq Avropa Birliyi hökuməti də ortaya mövqe qoyur ki, yox, demokratiyaya keçmək lazımdır. Baxın, başqa bir faktor da Avropa Birliyi və ABŞ-ı demokratiya ilə bağlı çağırış etməyə sövq edir. Mənə elə gəlir ki, bu Qarabağ nizamına salmasındakı sonuncu mərhələdir. Biraz əvvəl mən danışdım ki, bizim milli maraqlarımıza tamamilə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması, Azərbaycanın daxilində hansısa yeni bir muxtar qurumun yaranmaması şərti ilə Qarabağın da Azərbaycanın tam suveren ərazisi olmaq şərti ilə bir sülhdən söhbət gedir. Amma istər-istəməz, əlbəttə ki, həm Ermənistan, həm onların himayədarları gündəmə məsələ çıxardırlar ki, bəs ortalıqda böyük bir düşmənçilik olur. İndi o demək ki, Azərbaycanda da insan hüquqları və azadlıqlarının vəziyyətini bütün dünya bilir. Bəs həmin o erməni köklü Qarabağda yaşayan Azərbaycan vətəndaşlarının hüquqları necə olacaq? Təhlükəsizliyi necə olacaq?
Onlar şübhəsiz ki bu məsələləri qaldırırlar ki, Azərbaycanlıların özünə bugün Azərbaycanda divan tutulursa, bəs Qarabağda necə olacaq? Bu suallar qaldırılır Avropa Birliyi və ABŞ-ın qarşısında. Və onlar bu suallara cavab verməlidir. Onlar deyə bilməzlər ki, Azərbaycan hökuməti, sən öhdəlik götür ki, erməni kökənli vətəndaşlarının azadlıqlarına hörmət eləyəcəksən, onların təhlükəsizliyini təmin eləyəcəksən, amma erməni olmayanlar bizi narahat eləmir. Onlarla nə istəyirsən elə. Deyə bilərlər bunu, deyə bilməzlər. Deməli, onlar nə etməlidirlər? Və bizim də çağırışlarımız var. Biz də məsələni elə belə qoymuruq. Biz deyirik ki, bəli, erməni kökənli azərbaycanlıların da hüquqlarına, təhlükəsizliyinə təminat verməlidir Azərbaycan dövləti. Amma erməni olmayanların da hüquqlarına və təhlükəsizliyinə təminat verməlidir bu ölkə. Bu ölkə elə idarə olunur ki, bu ölkədə həmin o, belə deyək, qanunlara əməl eləyən, Azərbaycan üçün vuruşan, Azərbaycana qarşı vuruşan yox. Biz indi bu günləri Azərbaycana qarşı vuruşanların hansısa olacaq hüquqlarından danışırıq. O cümlədən dünya. Biz də onların qarşısına qoyuruq ki, yaxşı, siz Azərbaycana qarşı vuruşmuş əlində silah, Azərbaycanlıları şəhid eləmiş erməni kökənli vətəndaş üçün hüquq istəyirsən, bəs Azərbaycan üçün vuruşmuş Azərbaycanlının hüququ hara getdi? Bizim hüququmuz olmalı deyil. Məntiqli sualdır, eləmi? Ona görə bu sual da Azərbaycan hakimiyyətinin qarşısına qoyulur. Necə dünyanı inandırmaq olar ki, mən ölkə vətəndaşlarının 99,5%-nin hüquq və azadlıqlarını tanımasam da 0,5% olan erməni milli azlığının hüquqlarını təmin edəcəm. Buna kim inanır? Burada institusional təmiratlardan söhbət getməlidir. Burada konkret olaraq hansısa bir adamın söz verməsi ilə bu məsələ həll oluna bilməz ki. İnstitusional təminatlar nə ola bilər burada? İnstitusional təminatlar Azərbaycan konstitusiyasının nəhayət bu ölkədə işləməsi ola bilər. Azərbaycanda qanunun artıq şah olması belə bir təminat ola bilər. Normal və müstəqil məhkəmə hakimiyyətinin olması ola bilər bu təminat. Dövlət institutlarının öz səlahiyyət çərçivəsində hərəkət eləməsi, insan haqlarının təmin olunması ola bilər bu təminat. Ona görə də mən təsadüfi hesab eləmirəm ki, Avropa Birliyinin Azərbaycan hökumətinə məlum çağırışında əsasən nələrin altı cızılır? 1. İnsan hüquqları, demokratikləşmə, qanunun aliliyi. Baxın, bu bizim hamımız üçün önəmlidir. Hamımız üçün, bütün Azərbaycan vətəndaşları üçün. Deməli, bu tələb olunur Azərbaycan hakimiyyətindən. Və bu gələcəkdə Azərbaycana reinteqrasiya olunacaq erməni əhali üçün də müəyyən təminat deməkdir. Əgər Azərbaycanda hər kəsin hüquq və azadlıqları təmin olunursa, onda təbii ki, etnik kökəlindən, mənsubiyyətindən asılı olmayaraq, hər kəsin digər milli azadlıqların təmsilçisinin də hüquq və azadlıqları təmin olunacaq. Yaxud Avropa Birliyi başqa nəyin altını cızır? Siyasi partiyalar haqqında və mətbuat haqqında qəbul edilmiş yeni qanunlarla bağlı Venesiya Komissiyasının rəyi nəzərə alınmalıdır. Yəni, çox partiyalı sistem ləğv olunmamalıdır. Azad mətbuat ləğv olunmamalıdır. O cümlədən, bu bütün Azərbaycan vətəndaşları üçün bu hüquq olmalıdır. Yəni, sən deyə bilməzsən ki, orada olan 30 min, 40 min, 50 min erməninin seçib-seçilmək hüququ olacaq, amma yerdə qalan 10 milyondan artıq Azərbaycanlının seçib-seçilmək hüququ olmayacaq. Orada olan 30-40 min erməninin özünə azad mətbuat yaratmaq hüququ olacaq, amma 10 milyondan artıq Azərbaycanlının özünə mətbuat yaratmaq imkanı olmayacaq. Bunu necə demək olar? Ona görə də həm də bu baxımdan artıq Avropa Birliyi, ABŞ bu məsələni gətirir gündəmə. Və mən bunu belə şərh eləyirəm ki, həm ABŞ prezidenti tərəfindən, Biden tərəfindən, həm Avropa Birliyi Komissiyası tərəfindən insan hüquqları, qanun aliyyə və demokratikləşmənin gündəmə gətirilməsi, bu barədə publik açıqlamaların verilməsi Azərbaycan hakimiyyətinə verilmiş açıq mesajdır ki, artıq ölkədə demokratikləşmənin zamanı çatıb və bu demokratikləşmə prosesi qarşısı alınmamalıdır.